Bir məsuliyyət şəxsin bir ailəni xəstələndirilməsi gör o birisi ailəyə nə qədər başa gəlir. Bir məsuliyyət şəxsin bir ailəni xəstələndirilməsi gör o birisi ailəyə nə qədər başa gəlir. Bu baxımdan da mən hesab edirəm biz bunu daha da sərtləşdirməliyik, daha da kəskinləşdirməliyik. Toyda iştirak edən millət vəkili Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Siyavuş Novruzova isə karantin rejiminin tələblərini kobud surətdə pozduğuna görə töhmət elan edilib.